Mən Qəbələ şəhərində Qəbələnd ərəndə mərkəzinin yanında 300 metr məsafədə 7.1 fotda gördüyünüz kimi 2 mərtəbəli monolit betonla tikilmiş. Deməli 4-5 otaqlı həyət evi satışa çıxdıq. Gəlin siz tanış edin həyətlə. Bütün hər yer dağ mənzərəsidir. Evimiz yeni təmirdən çıxıb, fasad olsun, içəri hissəsi olsun, yerin döşəməsi olsun. Burada hovuz üçün yer nəzərdə tutulub, bu hissədə harada istəsə. Bütün sənədləri qaydasındadır. Belə bir söhbətgahı var burada, baxın. Yəni burada hələ işlər gedəcək, qazanacaq hər yer. Qəşən formada. Bir də bir şey göstərim. Evin 4-1 tərəfinə keçmək olur. Yerləri çəkə bilərsən, təptəzə. Təzə bitib təmiri. Buradan. Başqa bir küçəyə çıxış var. Bu qaydada. Gəlin içəri girək. Belə bir girişi var. Baxın, bu qaydada girişdir. Birinci mərtəbədir. İki yataq otağıdır. Mətbəxtdir, sanuzeldir. Burada belə foyedir. Bütün döşəmə birinci mərtəbə isti poldur. Təmir də yepyenidir. Yeni təmirdən çıxır. Məsəl üçün, mangalı, şişi, samavarı hazır biznesdir da. Qal, səhər gündən ver kirayə işlədək. Belə bir variantdır. Birinci mərtəbədə 2 yataq otağı. Gəlin, çıxaq ikinci mərtəbəyə. Evi manalik beton. İkinci mərtəbada yenə bir yataq otağı. Buradan dağ mənzərəsi, balkon. Gəlin baxın. Birbaşa kanata baxın. Geniş balkonu var. Bütün əşyalar, hər şey təptəzədir. Bura 2-ci mərtəbə sana verdi. Burada belə bir dinlənmə otağıdır. Hər şey var. Burada da bir balkon var. Həyətində çeşit-çeşit meyve ağaçları var. 7.1 sotdur. Deməli bu evimiz bir də təkrar edeyim. Gəl çıxaq balkona, onu deyim. Yepyeni təmirdən çıxıb, bütün ətraf hər yer dağ mənzərəsidir. 2 mərtəbə monolit beton evdir. Deməli, həyətində hovuz üçün İstənilən yerdə hovuz üçün yeri var. İki küçəyə çıxışı var. Əsas küçə, digər küçə. Deməli, Qəbələnd əyləncə mərkəzinə
300 metr məsafədədir. Deməli, qiymət təklifi olunur 200 min manat, bütün sənədlər qaydasındadır. Ətraflı məlumat üçün zəng vurun, məlumat verək. Deməli, bizdə həm evlərin kirayəsidir, işlətməsinə baxırıq, həm satışına baxırıq. Yəni, bu cür belə bir evi, misal üçün, biz gündəlik 200 manata biz rahat kirayə verə bilirik. Burada 10 nəfər yerləşir. Yəni, belə. Əgər sizin də işlətmək istədiyiniz, almaq istədiyiniz, satmaq istədiyiniz ev, torpaq və yaxud obyekt varsa, bizə müraciət edin, gələk, çəkiliş eləyək, deməli, kanalımızda yayımlayaq, daha ətraflı hamında xəbər olsun. Sağ olun.